Bugün gündüz saatlerinde Rusiyanın əsasən Kiyev vilayeti olmaqla Ukraynanın bir sıra vilayetlerine təşkil etdiyi növbəti kütləvi hava hücumu bu dəfə ballistik raketlerden ibarət oldu. Nəticədə Kiyev vilayetinin bir sıra qəsəbələrində xeyli sayda yaşayış evi ciddi dağıntıya məruz qaldı, xeyli sayda yaralananların olduğu bildirilir. Biz hazırda həmən qəsəbələrdən biri olan Stari Petrovçi qəsəbəsindəyik. Rusiyanın Ukraynaya akşam saatlerine kadar devam eden hücumu neticesinde qəsəbənin yarısı dağıdılıb. Kiyev'e edilen zərbələrin hamısı havada məhv edilib. Lakin ballistik raketlerin qalıqları evlerin üzerine düşerek evleri dağıdıb. Kiyevin Petrovsi İnzibati Birliyinin rəhbəri Radion Starinki ərazidə 30'dan çox tikilinin dağıldığını bildirib. Petrovtsi faciənin baş verdiği Stari Petrovtsi ilə yanaşı daha 4 yaşayış məntəqəsini özündə əhatə edir. Raket hücumu nəticəsində ilkin məlumata görə 33 evə ziyan dəyib, 3 ev isə tamamilə yararsala düşüb. Son məlumatlara görə tibb məntəqəsinə yardım üçün 3 böyük və 1 uşaq müraciət edib. Raketler uçuşurdu. Biz zirzəmidə gizlənmişdik. Partlayış baş verdi. Sonra çıxdıq, gördük ki, ev darmadağın olub. Digər raketi isə göydə vurmuşdular. Onun hissələri bizim həyətimizə və evimizə düşdü. Evi tam olmasa da damını dəyişmək lazımdı. Pəncərlər artıq yoxdur. Ara kəsmələr də zədələnib. Xəsarət alanlar var. Qonşuluqda ev yandı. İçəridə bir qadın qalmışdı. Bu ətrafda bir neçə evə ciddi ziyan dəyib. Эта улица и следующая улица там тоже есть разрушение. Qeyd edək ki, son 2 gündür Kiyev vilayətində dayanmadan hava həyəcanı siqnalı verilir.